Realdasız. Real TV Şuşadan canlı yayımlarını davam etdirir. Ötən gündən etibarən qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin təşkilatçılığı ilə qeyri-hökumət təşkilatları, nümayəndələri və sədrləri Şuşaya səfər edir. Bugün isə növbəti bir qrup Şuşada səfərdədir. Bununla bağlı istərdim bizə ətraflı məlumatı. Qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin Müşahidə Şurasının sədri Mavini Vüsal Quliyev versin. Vüsal Məm, xoş gördük. Xoş gördük sizi. Artıq ötən gündə digər bir qrup səfər etmişdi. Bu isə növbəti qrup səfəri. Bununla bağlı məlumatlar verin zəhmət olmasa. Hansı yerlərə səfərlər olacaq? Bəli, qeyd elədiyiniz kimi Qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin təşkilatı dəstəyi ilə bugün artıq ikinci gündür. Dünən 100-ə yaxın qeyri-hökumət təşkilatı, bugün də təqribən elə həmin sayda qeyri-hökumət təşkilatının Şuşaya səfəri təşkil olunub. Ümumiyyətlə, işğaldan azad olunmuş ərazilərə qeyri-hökumət təşkilatlarının səfərlərinin artıq 8-ci səfərdir bu. Ümumiyyətlə, mən xüsusi qeyd edeyim səfərlərin məqsədi barədə. Təbii ki, bir neçə məqsədi var. İlk növbədə burada səfərdə iştirak edən şəxslər hər bir Azərbaycan vətəndaşı kimi onlar da 30 illik həsrətdən sonra bu torpaqları görmək istəyirlər. Qeyri-hökumət təşkilatları kimi isə onlar ümumiyyətlə həm işğal dövründə, həm də işğaldan sonra çox fəal şəkildə Azərbaycan həqiqətlərini dünya ictimaiyyətə çatdırmasa çox fəal iştirak ediblər. Bu baxımdan onların daha bir mənəvi haqqı var ki, bu prosesdə yenə də iştirak etsinlər, onlar bu ərazilərə səfər etsin, burada 30 ildə ermənilərin törətdiyi vəhşiliyi, vandallığı öz gözləri ilə görsünlər. Ha belə onlar bir ictimaiyyətin təmsilçisi kimi burada dövlətimizin gördüyü quruculuq işlərindən, abadlıq işlərindən bir xəbərdar olsunlar. Onlara biz bu günləri təqdim edəcəyik ki, hansı işlər görülür. Təbii ki, qeyri-hökumət təşkilatları hamısı təşəbbüskar insanlardan ibarətdir. Onların işğaldan azad olunmuş ərazilərlə bağlı kifayət qədər ideyaları, təşəbbüsləri var. Mən ümid edirəm ki, bizim qeyri-hökumət təşkilatları bu səfərlərdən sonra yenidən öz beləsədə strategiyalarına deyək və yaxud da məqsədlərinə yenidən bir baxacaq. Çünki hər bir Azərbaycan vətəndaşı öz beləsədə səngərində döyüşməlidir, informasiya mübarizəsi aparmalıdır. Çünki bizim ölkəmiz günü-gündən inkişaf edir, müəyyən qüvvələr var ki, bizim inkişafı qəbul etməyə bilərlər. Bu baxımdan qeyri-hökumət təşkilatlarımız hərəsi öz cəbhəsində mübarizəsini davam etdirməlidir və fəal olmalıdırlar. Çox sağ olun, təşəkkür edirəm ətraflı məlumata görə. Qeyd edik ki, artıq bu ikinci gündür, az öncə də qeyd etdiyim kimi, qeyri-hökumət təşkilatları nümayəndələrinin səfərləri. Biz isə Real TV olaraq Şuşadayıq və bir neçə dəqiqədən sonra Medianın İnkişafı Agentliyinin təşkilatçılığı ilə kütləvi informasiya vasitələrinin nümayəndələrinin Şuşaya səfərini, təşkil edilən səfərinə bağlı sizə canlı yayımımızı təqdim eləyəcəyik. Hələlik isə bizdən bu qədər. Qeyri-hökumət təşkilatlarının Şuşa səfəri ilə bağlı reportajı növbəti buraxılışlarımızda izləyə bilərsiniz.